Sosyal müdafiyenin xüsusi bir qolu da xüsusi kateqoriyadan olan insanların sosyal təminatının gücləndirilməsidir. Bu sahəsində də silsilə işlər, mexanizmlər həyata keçirilibdir. Ümumilikdə 500 min nəfərə 6 ay ərzində 200 milyon manatlıq dəstək göstərilibdir. Bunun əlbəttə ən böyük hissəsi ünvanlı sosial yardım proqramıdır. 350 min insanı bugün əhatə edir, 84 min ailənin və onlara aylıq əsasda 225 manat dövlət tərəfindən vəsait ödənilir. Pandemiya dövründə bu rəqəm, yəni aprel ayından başlayaraq 50 min artdı. Yəni 14 min ailə artdı, 70 min ailədən 84 min ailəyə qalxdı və 350 min insana bərabər oldu. Əlavə olaraq Cənab Prezident müşavirədə qeyd elədi, bəyan etdi. Bu il rekord göstərici oldu müxtəlif sosial təminat növləri üzrə. 1500 ancaq bizim Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi xətti ilə şəhid ailələrinə, müharibə ailələrinə 1500 evin verilməsi tapşırığı gəldi. Və mən vurğulayım ki, artıq bugünə 554 ev bu kateqoriyadan olan insanlarımıza təqdim edilibdir. Dünən Gəncədə 15 ev verildi, ondan öncəki gün Bakıda 109 ev verildi, ondan təqribən 2 həftə öncə Cənab Prezidentin iştirakı ilə yenə Bakıda Xətai rayonunda 62 mənzil təqdim edildi bu kateqoriyadan olan insanlarımıza, Şirvan rayonunda 68 mənzil təqdim edildi. Və bu proqram ilin sonuna qədər də tam şəkildə icra olunacaqdır. 1500 ev bu kateqoriyada olan insanlarımıza təqdim ediləcəkdir. Bu da onlara böyük bir dəstəkdir. Yəni tək bu dəstək Əmək Nazirliyi vasitəsilə edilmir. Məcburi köçkünlər üçün Cənab Prezident elan elədi 7000 ev veriləcəkdir. Hərbçilər üçün 400 ev veriləcəkdir. Yəni cəmi 9000 ev, 9000 ailənin ev şəraitinin yaxşılaşdırılması deməkdir. Əlbəttə ki, bu 45-50 min insanı əhatə etmək deməkdir ki, bunun özü də yenə də Prezidentin siyasətinin göstəricisidir.